Bu məhsul tam mənim üçün yaradılıb, əminəm ki, aranızda bundan sifariş edənlər çox olacaq. Uşaqlıqda dizimin üstündə yemək yemək istəyərkən nənəm həmişə üstümə qışqırırdı. Altına qab qoy, yerə tökülür. Mən də həmişə istəyirdim ki, divanda oturum, qabı qoyum dizimin üstünə və rahat yiyim. Ona da əsəbləşirdi ki, stolda ye. Nəhayət ki, diz üstü belə bir kiçik masa tapdım. Bu təxmini ayaqlı məcməyi idi. O qədər rahat bir şeydi ki, super. Linkdə sizin üçün yalnız bu ayaqlı məcməylərdən yerləşdirmişəm. Qiyməti isə 17 manatdan başlayır. Hər birinin də Azərbaycana çatdırılması var. Keyfiyyəti gözlədiyimdən də yaxşı gəldi. Ayaqlarını qatlayıb elə adi məcməyə kimi də istifadə edə bilərsiniz. Ruslar demiş, çox proçnidir. Qətiyyən o əldə qırıla bilən məhsullardan deyil, çox əladır. Artıq nənəmin qarşısında yeməyimi bunun üzərində rahat yeyirəm və mənim üstümə qışqıran yoxdur. Qatlananda çox az yer tutur, rahatlıqla özünüzlə dənizə də apara bilərsiniz. İşləriniz varsa üzərindən notebookda yerləşdirib rahat işinizi görə bilərsiniz. Əla məhsuldur.